Daim sərfəli qiymətə təqdim olunan öz məhsullarımız 21 maya kimi piknik fürsətlərini qaçırma kampaniyası günlərində daha sərfəli oldu. Kampaniya günlərində 2 litrlik sərfəli qarğıdalı yağı 7 manat 89 qəpik, 1 litrlik bizim süt ayran 1 manat 35 qəpik, 17,5 litrli elmas qazsız su sadəcə 2 manat 95 qəpik, 100 ədədli Life Salfet 75 qəpik, 4-lü 3 qat tualet kağızı cəmi 1 manat 99 qəpik. Almarketlə alışverişiniz hər gün daha ekonom olsun.